Dinamika göstərir ki, Azərbaycanın avtomobil parkının köhnəlməsi sürətlə gedir. Daxildə olan mini avtomobillərinin təxminən 80%-nin istehsal tarixi 10 ildən artıqdır. 2014-cü ildə isə bu göstərici 62% olub. Yaşı 5 və daha az olan avtomobillərin payı isə 4,2%-dir. Halbuki bu göstərici 2014-cü ildə 17% idi. Artan mənfi tendensiya bu sürətlə gedərsə, 2025-ci ildə Azərbaycanda yaşı 10-dan çox olan avtomobillərin payı 90%-ə çatacaq. Bunun isə ekologiyaya təsirini hesablamaq elə də çətin deyil. Həqiqətən də avtomobil parkımız köhnədir və bunun yenilənməsi ilə bağlı Nazirlər Kabinetinin müvafiq qərarlarında köhnə nəqliyyat vasitələri, istismar olmuş nəqliyyat vasitələrinə nə qədər vergiləri, rüsumları qaldırsaq, aksiz vergilərini qaldırsaqsa, qiymətinə və insanların alıcılıq qabiliyyətini nəzərə alaraq son dövrlərdə yenə də bu sahədə artım, yeni nəqliyyat vasitələri deyil, köyünə istismar olunmuş nəqliyyat vasitələrinin ithalına üstünlük verilib. Araşdırmalara görə ölkəmizdə avtomobil almaq istəyənlərin imkanları orta hesabla 18-20 min manata çatır ki, bununla da xaricdən daha çox 2005-2012-ci ilə qədər olan nəqliyyat vasitələrini ithal etmək mümkündür. Bu qiymətə qonşu Gürcüstanda yaşı 5 və daha az olan avtomobil alıb sürmək mümkündürsə, gömrük rüsumu və aksiz markası yüksək olduğundan bizim sürücülər məcbur köhnə maşınlara istiqamətlənirlər. Bugün ümumiyyətlə nə köhnə, nə təzə avtomobillərin gömrük rüsumlarının qaldırılması məqbul deyil. Yəni, bu rüsumlar onsuz da çox yüksəkdir. İstər köhnə maşınlarda, istər təzə maşınlarda həm gömrük rüsumu yüksəkdir, həm mühərrik həcminə görə alınan aksiz vergisi çox yüksəkdir. Ona görə bundan da yüksəyə qaldırmağa qiymətlərə lüzum yoxdur. Bunun əvəzində yeni avtomobillərin, konkret olaraq elə ekoloji təmiz avtomobillərin gömrük rüsumlarını endirmək yaxşı olar ki, vətəndaş daha çox o zaman yeni avtomobillə üstünlüyü verəcək. Əgər biz indi təxminən yaşı 5 ildən çox olan avtomobillərin gömrük rüsumlarını yüksəltsək, bu onda daxili bazarda həmin köhnə avtomobillərin qiymətlərinin yüksəlməsinə gətirib çıxacaq. Belə olan halda onda biz vətəndaşlarımızı həm yeni avtomobil almaqda məhdudiyyətlər yaradırıq, maniyələr, həm də köhnə avtomobil almaqda məhdudiyyətlə yaradırıq. Belə çıxır ki, vətəndaşlar nəqliyyat vasitəsiz qalır. Buna da təbii ki, yol vermək olmaz. Ekspertlərin sözlərinə görə, dünyanın bütün iri avtomobil istehsalçıları benzin və dizel yanacağı ilə işləyən maşınlardan imtina edir. Artıq ekoloji təmiz, qənaətçil avtomobillərin dövranı gəlib. Əgər aşağı rüsum tətbiq ediləcəksə və təzə maşın alınmasına şərait yaranacaqsa, vətəndaş həm ölkə daxilində olan dillərlərdən, həm də öz istəyinə uyğun olaraq birbaşa xaricdən təzə ekoloji təmiz avtomobillərin alınıb gətirilməsinə üstünlük verəcək. Və daha yaxşı olar ki, hökumət hibrid avtomobillərin idxalına güzəşlərin verilməsi, həmin avtomobillərin idxalının vergidən və rüsumdan azad edilməsi ilə bağlı mövqe ortaya qoymuş olsun. Çünki hibrid avtomobillər azərbaycanlı üçün daha əl çatandır. Azərbaycanlı orta alıcılıq, orta və aşağı alıcılıq gücü olan deyək ki, istehlakçı hesab olunur dünya bazarında və elektromobillər isə yeni nəsil avtomobillərdir və onların qiyməti daha yüksəkdir. Hibridlərin üçün əlavə deyək ki, şarj stansiyalarının tikilməsinə ehtiyac yoxdur ki, bunun özü mühüm problemlərdən biridir. Bugün bir elektromobil sahibi ən yaxşı halda deyək ki, ölkədə bir neçə yanacaq doldurma məntəqəsində müvafiq xidməti ala bilər. Bu, özü əsas çətinliklərdən biridir. Və yaxud da həmin avtomobillərin deyək ki, təkrar bərpası zamanı, onun yaranmış nasazlığın aradan qaldırılması zamanı lazım olan hissələrin Azərbaycanda tapılması çox çətindir. Çünki bunun bazarı yoxdur, bunun istehlakçısı yoxdur. Ona görə də sahibkar bu məhsulları ölkəyə gətirmir. Və bu istiqamətdə yaranmış nasazlığı aradan qaldıran mütəxəssislərin də çatışmazlığı vardır. Bu aspektdən məsələni qiymətləndirsə, artıq hibrid bazarı son bir neçə ildə əhəmiyyətli səviyyədə inkişaf eləyibdir. Ekspertlərin fikrincə, ekoloji təmiz avtomobillər üçün stimullaşdırıcı addım yalnız gömrük rüsumlarının və digər vergilərin ləğvi ilə kifayətlənməməlidir. Vətəndaş əgər ekoloji təmiz avtomobil almaq istəyirsə, ona dövlət güzəşli bank kreditləri verilməlidir. Bununla əlavə, həmin kreditin ilkin ödənişi aşağı indirilməli, aylıq faizi isə az olmalıdır. Bu zaman təkcə dövlət ekoloji avtomobillərin ölkəyə idxalını stimullaşdırmayacaq, həm də vətəndaşların bu avtomobilləri almasını təşviq etmiş olacaq. Qeyd edək ki, Nazirlər Kabinetinin 2020-ci il üzrə hesabatında elektrik mühərrikli, hibrid, habelə istehsal tarixinə görə yeni nəqliyyat vasitələrinin istər kreditləşməsi, istərsə də ölkəyə idxalı zamanı tətbiq edilən vergi və gömrük rüsumlarına yenidən baxılması istiqamətində işlər aparıldığı qeyd olunub. Yılmar Məmmədli, Turan Mustafayev, Baku TV.